Bir ölkədə xalq hökmdara qarşı ayağa qalxır. Ölkədə nə ədalət qalıb, nə də nizam. Hökmdar etirazçı insanları meydandakı böyük bir hovuzun ətrafına toplayır və bir nitq söyləyir. İstəsəz, məndən çox asanlıqla qurtula bilərsiniz. Belə üsyan etməyinizə ehtiyac yoxdur. İndi bu hovuzu qurudacam və üstünü örtəcəm. Sizdən tək istəyim budur ki, hovuzu süd ilə doldurun. Gecə yarısından sonra hamı bu hovuza təkcə bir vedrə süd dökəcək. Amma hər kəs, heç kim heç kimi görməyəcək. Gün doğanda burada olun. Hovuz süd ilə dolduqda mən də taxtdan ayrılıb gedəcəm. Səhərisi gün hər kəs xoşbəxt şəkildə hovuzun ətrafına toplanır. Hər iki halda bu yaramaz hökmdardan qurtulacaqlar. Hökmdar da gəlir, hovuzun üstü açılır. Hovuz doludur, amma süd ilə yox, su ilə doludur. Çünki hamı eyni şeyi düşünürdü. Bütün süd ilə dolu hovuzun içinə tökdüyüm bir vedrə suyu kim görəcək? Hökmdar deyir, görürsünüzmü? Siz nəysəniz, mən də oyam. Siz dələduz olduğunuz müddətcə içinizdən kimi seçərsəniz seçin, heç nə dəyişməyəcək. Ona görə də mən taxtımda qalıram, siz də layiq olduğunuz sistemin içində. Hər kəsin həyatında yaxşı və pis insanlar, yaxşılıq və pisliklər problemlər olur. Ancaq daim pisliklərdən danışırıq. O qədər çox danışırıq ki, artıq alışqanlıqla pisliklər adi bir hala çevrilir. Hətta özümüzdə belə bunu hiss eləyə bilmirik və ya daim hər kəs və hər şey haqqında pisliklərdən danışınca əlimizdə də hazır bəhanələrimiz olur. Filan kəs eləyir, mən niyə eləməyim? Onsuz da hər kəs belə eləyir, mən də eləsəm nə olacaq? Kim hiss eləyəsidir? Onsuz da hər kəs bir-birinə fırıldaqçılıq eləyir, mən eləməsəm də başqası eləyəcəkdi kimi bəhanələrlə həm başqalarını, həm də öz vicdanımızı susdururuq və bu zəncirvari şəkildə davam eləyir. Yan-yana iki çox təmiz küçə düşünün. Küçənin birinə biraz məişət tullantıları, zibillər qoyun. Bir neçə gün sonra həmin küçədə zibillikdən keçilməyəcək. Əksəriyyət, onsuz da zibillər var, mən də atsam nə olacaq, tək mənim zibilim leçinə dəyişməyəcək deyib, küçəni tamamilə zibilliyə çevirəcəklər. Həyatımızda, ətrafımızda olan yaxşı şeyləri axtarmaq, yoxdursa da yaratmaq həvəsi olmalı demişəm. İstədiyimiz yaxşı həyatın ən xırda bir parçası belə ola bilmiriksə, o yaxşı həyata layiq deyilik demək ki. Gəlin ətrafımızdakı ağlımıza gələn ilk yaxşı şeyi aşağıda rəylərdə yazaq. Biraz da yaxşı şeylərdən danışaq. Bir-birimizə yaxşı bir şeylər etməyə bəhanə deyil, məsuliyyət yaradaq. Və özümüzdən başlayaraq, öncə ona layiq olmağa çalışaq.